Ac olanda tez bazar hazırlayabileceğiniz üzeri xırçıltılı, içi sulu, çox dadlı gəliyən altı reseptini təqdim edirəm. İçli üçün bol göyərti lazım olacaq. Dadını xoşladığınız hər hansı göyərtidən istifadə edə bilərsiniz. Mən cəfəri, ispanaq, şüyüd, yaşıl soğan istifadə etdim. Göyərtiləri yuyub irili xırdalı doğruyuruq. Üzərinə ağ inək peyniri zövqə görə istiot əlavə edib qarışdırırıq. Peynir duzlu olduğu üçün mən əlavə duz istifadə etmədim. Lavaş veya yuxaya içlikdən əlavə edib pükürük. Bu qaydada digərlərini də hazırladıqdan sonra tavaya duru yağ əlavə edib möhkəm qızdırırıq. Qızğın yağda bükmələri hər tərəfli qızardırıq. Bu qədər. Servis zamanı üzərinə sumaq əlavə edə bilərsiniz. Çox ləzzətli olur. Mütləq yoxlayın. Daha çox video resept üçün kanala abunə olub, videoları like edib, rəy bildirməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Hələlik.